Hüquqşünas Ələsgər Məmmədli vəkillərin son zamanlar təzyiqlərə məruz qalması haqqında kanun üçün suallarına cavab verib. Azərbaycanda vəkilliyin ümumiyyətlə vəziyyəti region ölkələrində, o cümlədən Avropa Şurası üzvü olan 47 ölkə içərisində ən ağır olan ölkələrdən biridir. Birincisi, problem vəkillərin sayı ilə bağlıdır. Hər 10 min əhaliyə bir vəkil təxminən düşür ki, bugün praktik olaraq. Bu da çox ciddi şəkildə vəkil defisiti deməkdir. İkincisi, vəkilliklə məşğul olma proseduru, yəni vəkilliyə girişlə bağlı xeyli çətin prosedurlar var. Hüquqi baxımdan iki mərhələli olsa da, ki, biri imtihan, biri sözlü, belə deyək, müsahibə. Amma praktik olaraq bu ikinci mərhələ daha çox həm burada hüquq bilgiləri ölçülməkdə, həm də insanların faktiki olaraq mənsub olduqları və ya daşıdıqları ideologiya görə ayrı seçkilə məruz qaldıqları ilə yekunlanan nəticələr göz qabağındadır. Xüsusilə son imtihanlardan sonra bir çox tanınmış hüquqşünasın, məsələn Səməd Rəhimli kimi, ondan sonra digər bu tip gənc olub, amma eyni zamanda açıq şəkildə mövqeləri olan və hüquqi aspektin də kifayət qədər savadlı olub və yeni, belə deyim, doktrinal yanaşmaları olan şəxslər vəkillikdən kənarda saxlanıldı. Bu onu göstərir ki, vəkilliyə xüsusilə ikinci mərhələ, hansı ki o müsahibə mərhələsi, vəkilliyə girişlə bağlı ən böyük siyasi senzuradır. Və bu siyasi senzuranı sırf ideoloji baxışları, siyasi çıxışları bəlli bir qrupla üst-üstə düşməyən, yəni bu vəkillər kollegiyasının rəhbərliyi səviyyəsində olsun ya da hökumət səviyyəsində olsun düşməyən şəxslər kənarda qalır. İkinci bir problem odur ki, vəkil olub və ya bir formada daha öncə vəkil olmuş şəxslərin də vəkillik fəaliyyəti ilə sərbəst məşğul olma imkanları minimumdur. Nə mənada minimumdur? Birincisi, vəkillərin öz müvəkkillərini müdafiə ilə bağlı istənilən informasiyaların cəmiyyətə çatması faktiki olaraq onların həmin məsləkdən atılmasına gətirib çıxara bilir. Məsələn, çoxlu nümunələr var. Bununla bağlı Yalçın İmanov nümunəsi var. Bununla bağlı ən son indiki halda Elçin Sadıqov təzyiqlərlə üz-üzədir və artıq haqqında prokurorluq müraciət edib vəkillər kollegiyasına. Eyni zamanda vəkillərin konfidensial ünsiyyətinə ciddi müdaxilələr var. Bu son Elçin Sadıqovun öz müvəkkili ilə Yusif Səfərovla danışan zaman onun qeydə alınmış və ya orada keçdiyi iddia olunan çıxışın daha sonra prokurorluq tərəfindən vəkillər kollegiyasına göndərilən qərarda əsas kimi göstərilməsi çox aydın şəkildə göstərir ki, qanunsuz şəkildə vəkillə onu müdafiə etdiyi şəxs arasındakı danışıqdan istifadə olunub. Eyni zamanda tək bu da deyil, çox sayda vəkillər var ki, daha öncədən prosesdən uzaqlaşdırılıb, Aslan İsmailov kimi, eyni zamanda Əlayif Həsənov kimi, Əsəb Əli Mustafayev kimi, hansı ki, məsələn, Avropa Məhkəməsi nəzdində Azərbaycandan ən çox qərar, hətta Avropa Şurası üzv olan ölkələr içərisində bildiyim qədərilə Əsəb Əli Mustafayev 130-dan çox qərar qəbul etdirə bilən vəkillərdən birincisidir və onun fəaliyyəti vəkillər kollegiyasında dayandırılıb. Bu özü onu göstərir ki, kim daha çox müdafiə edə bilirsə, onlar bir formada vəkillikdən kənarda durmağa çalışılır. Kim daha çox hüququn yanında yer alırsa, bu vəkillər kollegiyasında nədənsə sevilmir və kollegiyanın yeni rəhbərliyindən bir gözlənti vardı ki, o daha peşəkar məsələlərə yanaşacaq, amma istər vəkilliyə qəbul imtahanlarından sonrakı müsahibə mərhələsindəki ayrı seçkiliyə məruz qalmalar, istərsə də ondan sonra, yəni bu yeni kollegiya formalaşandan sonra vəkillikdən ya müvəqqəti dayandırılan bir illik müddətə ya da uzaqlaşdırılan şəxslərin kateqoriyası, məsələn, İradə Cavadova kimi rəyasət heyətinin belə üzvü olmuş şəxsin kənarlaşdırılması onu göstərdi ki, yeni kollegiyada gözləntiləri qarşılamayıb. Yəni, azad vəkillik fəaliyyəti üçün gözləntiləri qarşılamayıb. Ola bilər ki, kimin üçünsə gözləntiləri 100% qarşılayıb. Mən buna bir şey deyə bilmərəm, amma vəkillik aspektindən, vəkilliyin hüquq müdafiə sistemi içərisindəki yeri aspektindən vəkillər kollegiyası təəssüf ki, hal-hazırda vəkillərin mənafeyini müdafiə etmir.